Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri Vahid Kirişçinin başçılıq etdiyi nümayəndiyyəti Fəxri Xiyabanda Ümumili Lider Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi anılıb. Nümayəndiyyəti Şəhidlər Xiyabanında ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının xatirəsini yad edib. Əbədi mənşəl abidəsi önünə əklil qoyulub. Qonaqlar daha sonra Türkiyə Şəhidliyi abidəsini ziyarət edib. Bu ziyarət bizim için, şahsım için, bakanlığımız için önemli bir ziyarət. Zira bu önemi dost ve kardeş ülke Azerbaycan bizim göreve geldiğimiz andan itibaren ilk yurt dışı seyahatimiz olması hasebiyle önemli bir ziyaret. Bu ziyareti Azerbaycan'a yapmış olmaktan büyük bir memnuniyet duyduğumu belirtmek isterim.